Mən zamanında dedim. Təftər məsələsinin çözümü üçün müstəqil, tam müstəqil və yalnız və yalnız prezidentə podaçot komissiya adılmalıydı. Bu şərtlə ki, prezidentin özü belə gərəkəndə ifadə verəcək. Və bu prokurorlar. Mən onu da demişdim, heç kiminə xətinə dəyməsin və o stolon olub keçək, keçib. O Sağlamlığı itirmiş, psixi, nəbələ imanıpsixoloji, ondan nevroloji problemləri yaranmış adamların danışığı ilə bu cinayət çözülməz. Zaten cinayəti onların onların ifadəsi artıq heç nəyi həll eləmir. Baxıram, yenə təkrarlar gedir. O çıxartdı, o bir də de dedi, bir də de dedi. Bunu hamının bildiyi şeyi təkrar-təkrar nə demək lazımdır. Hardadır Zakir Qaralov? Hardadır Üstəbəsubov? Hardadır Necmətin Sadıqov? Niyə indiyə qədər Zakirə Səhrəm müdafiə naziri idi? Niyə indiyə qədər Xanlarvəliyev baş e, hərbi prokurordu? Hardadır Məddətquliyev? Hardadır Ramil Usubov? Bular niyə? Bax, efirlərdə onlar danışacaq. Efirlərdə. Amma o efirlərdəki, orada məsələn Sərdarəli Vəlid də olacaq. Hətta o media sual verənlər içindən bildinmi? Mən orada digər olacaq. İndi bizim maç çəkmək istəmirəm. Bizdə belədir. Abinin adını çəkməkdə o bizləri küçürür. Mən özüm olaram orada. Düz 20 ildən sonra, 20 ildən sonra mənim şəkilini qoyub sinəsinə killər yazdığım general 20 ildən sonra həmin o haqqında danışılan cinayətdən bağlı dama qoyuldu. Elə? İndi 20 il də bu getməlidir. Bax, həmin eldə sabir olub bu gün də adı gününü təbrik edirəm onu. Təbrik edirəm. Elmar Sabirov oğlum, mən bu mətbuat xidməti rəhbəriyəm. Salans kəsdirmədən mətbuat konfransıdır. Mən 4 aydır. 3 dəfə sual verdim. 3 dəfə. Mətbuat konfransı elə sual verdilər ki, bax o bəlkədən nə bilirəm, ANS, Lider, ATV, də bilmə, MTV Azadlıq musobaq. Mənim tükənmişəm bəs ki, bunlar buraya nəyə gəliblər? Durdu, 3 dəfə sual verdim. Hə, bu generalin, bağlı, ha, həmin bu generalı tutan generalla bağlayıb 3 dəfə. Rövşən Əkbərovla bağladı. Rövşən Əkbərovla bağladı. Həmin gün axşam mənim mətbuat konfransına buraxıldığıma görə bu konfrans təşkil edilən zabit mən həmin gün axşam Müdafiə Nazirliyindən Beyləqan hərbi hissəsinə döyüş bölgəsinə qovuldu. E, Rəsmi bir də sülcün olundu. 3 aydan sonra da orada meniyə düşdü, öldü. Və o zabitin qanı bu gün də deyirəm indi xoş gələcək gəlməz o. O zabitin qanı Səfər Əbiyevin, yenə də bu necədir Sadıqov və bir ucu da Ellər Sabirovun çiyinlərindədir. Necə də qəbul edir, xoş gəlir gəlsin, gəlmirdi gəlmir. Məsələ belədir. İndi mənim olduğum mətbuat konfransında mən istəyirəm bunlara soruşum ki, bu bu yerdə cinayətdən xəbəriniz olubmu? Başsan nazir idin. O da qol çəkibsiz də. Nəyə qol çəkibsiz? Var idi məlumatınız. Əmr idiniz bu işdə. Hə dedisə bunun yeri yoxdur. Dərhal qandala getməliydi. Yox dedisə qandala getməliydi. Bunun yox demə haqqı yoxdur. Zaten bunun vəzifəsi ordudur bilmək. Hə də dedi bu məsələ o göz yumubsan, nə bilim, nə isə kimənsə qorxubsan, nə varibsan, geridə qandala gedir. Və bunun ayrı yolu yoxdur. Bunu həll eləməyə nə var ki? 2 saatlıq işi 6-da düzadırmla. Cəmaət də deyirlər ki, hər şey yaxşı olacaq, gözləyin. Nə qədər gözləyəcək bu adamlar? Artıq oğlanlar evlənir, artıq qızlar hələ gedir. Artıq simsiyah saçlı, qara e, saçlı qızlar gəlirlər, artıq saçları ağarıbdan düşüb hamısı kocalıb. Anaların təkcə səvətəsi qalıb burada demişlər. Valida xanım məndən görüşməyə gələndə bax belə Gerçekten de bir Azerbaycanlı gelin. kafkara şeve saçları olan Azerbaycanlı güzel bir gelin. Şimdi Valide Hanım'a bakın. Öyle bir 120 yaşı var. Mesela doğrudan mı bu boyda ahın aleni? Bunlar böylece rahatça yola vere, verebilecekler. Veremezler mümkün yok.